Salam, sizinlə mən Daşqan, Galaxy Nokta saytının eksperti. Qarşınızda gördüyünüz şarpın mükəmməl mikrodalğalı soba modelidir. Digər təqdim etdiyim şarpın modelində olduğu kimi, bunun da korpusu möhkəm şüşədən və metaldan hazırlanmışdır. Gəlin mən sizə bu çox funksiyalı mikrodalğalı soba barəsində ətraflı danışım. Sobanın displeyində yerləşdirdiyiniz qidanın çəkisinə və vaxtına istədiyinə uyğun olaraq seçə bilərsiniz. Bu modelin mükəmməl grill hazırlama rejimi də vardır ki, bu rejim vasitəsilə siz dadlı və ləzzətli soyuqları hazırlaya bilərsiniz. Sobanın gücü 900 wattdır. Grill hazırlama rejimi zamanı isə 1000 watta qədər arta bilir. Sobanın 25 litr tutumu var. Belə bir həcm orta və iri həcmli məhsulları sobaya yerləşdirməyə imkan yaradır. Paneldə siz istədiyiniz çəkini seçib buzlu məhsulların dolunu aça bilərsiniz. Həmçinin paneli girdə qoyub uşaqların müdaxiləsindən uzaq tutmaq mümkündür. Sobanın daxilində hərəkət edən altlığı çıxartmaq çox rahatdır. Ləkələnən zaman çıxardıb yuya bilərsiniz. Siz onu Galaxy.az saytına daxil olaraq sifariş edə bilərsiniz.